Salam, hər vaxtınız xeyir olsun. Bugün artıq bir gün vaxtımız qalır, bir gün. Ramiz Mehdiyev, Fuad Ələfkarov, Əli Həsənov. Bir gün vaxtımız qalır. Bilən, buranın səkin dəftəri bir dəftəri. Və bura hal-hazırda Almaniyadır. Və Almaniyada insanlar alış-verişə gəlir. Yəni, bura çox gəlişli gedişdir. Və sizin şəkilinizi daha bu vəziyyətdə Almaniyadakı belə yapışdırıram qəşək. Və bir dənə təkin. Və bu şəkillərin hamısı zibri tutular. Almaniyanı, Fransanı. Yəni, İsveçliyəni gəzəcək də bu şəkillər. Yəni, bir gün vaxtımız qalır. Sabahdan Əli evlər və Paşa evləri və bu zibin yeşillərinə Fransada, Almaniyada və İsveçliyəni yapışdıracaq. Nədə ki, bunu başlamış amaçlı. Bir də artıq bir dənə zibin yeşil var. Oranın da bir zəhmət çəkin. Gəlin. Əvələ o şübələ götürür, qardaşıb, gəl göstər. Aha, gəldik növbəti yeşiyimizə, zibil yeşiyimizə. İndi gələn nəfər zibil yeşiyi də olacaq, itlərin, nəvislərinin yeşiyi də olacaq. Bax, Fuad Ələfkarov. Qardaşım, daha yaxından səhər. Baba, Fuad Ələfkarov İlham Əliyevin proje tuzanıdır. Və bunu yaşan yaxından götür bir zəhmət. Yaxından çəkin. Qardaş, yaxına gəl bir zəhmət. Və bu da Kəmaləddin Heydərov. Naxçıvan Klanı. Bu da Rövnək Abdullayev. Bir günümüz var. Sabahdan o bütlərə keçidayış edirsiniz. Ailə hakimiyyətinə, Paşa evlərə və Əliyevlərə. Sabahdan Əliyev İlhan, Mehriban Əliyev və Arif Paşayevin şəkilləri olacaq. Bu da 90'larda Azərbaycana gəlib səsikdən salafanı inəyən Rövnək. Tamam elə. Bütün Avropaya zibilliklərə sizin şəkillərimiz yapışacaq və aksiyanı bütün Avropada dostlarıma səslənəcəm ki, ölkənin Avropanın 4 bir yanından videolarını çəkib mənə göndərsinlər və mən sizi rəzil edim. Bir daha zəhmət olmasa kameranı verin mənə. Bax, gözəl Avropa, qəşəng. Baxın. Bu vəziyyətdə gəzəcəksiniz. Bir gün vaxtımız qalır. Vaxt getdi. Sağ olun dostlar, imkan daxilində paylaşın.